2 nəfərlik 130 parça servis göstərirəm sizə. Bu servisin materialı farklıdır, Almaniyanındır. Qab yuyan maşında rahat istifadə edə bilərsiniz, üst rüsunkası getmir. Naxışı üstlərisində çox maraqlıdır. Belə bir naxış əminəm ki, başqa bir yerdə görməmisiniz. Baxın, belə bir üstünə yarpaq gedir, kənarları qızılıdır. Dəstə daxildir. 12 ədəd desetni boşqab, 12 ədəd dolma boşqabı, 12 ədəd isə aş boşqabı. 12 ədəd baxın dəstəmizin içərisində kasası, 12 ədəd kasa qaşığı, 12 ədəd isə sos boşqabı var, dərindir. Dəstəmizin içərisində 2 dənə aş buludu, 2 dənə kebab buludu, 2 dənə də salat buludu var. Dəstin içində olan predmet çox gözəldir. Dəstimizin içərisində 12 ədəd rozetka var. Gördüyünüz rozetka tək alanda 12 rozetka ən azı 30 manat eləyir, amma dəstimizin içərisində bu belə var. 12 ədəd çaşkası nəlbəkisi çox gözəl görsənir. Çayniki, pəsok qapısı, qənd qapısı, qatıq qapısı, 2 ədəd belə böyük qoruma qapısı, supniki, 2 ədəd duz, 2 ədəd süd, 2 ədəd isə sadrika qapısı var. Görünüş olaraq çox gözəl görsənir. Alanda belə dəstə almaq lazımdır. Alanda belə servis almaq lazımdır. Hal-hazırda da endirimdədir. Keyfiyyətinə də söz ola bilməz. Materialı tam farfırdır. Görünüşü də gördüyünüz kimi möhtəşəmdir.